Gəlsin, Ramil'in şəkli ekrana gəlsin və Ramil'lə bağlı mən bir xəbər demişdim sizə. Öz həyat yoldaşını amansızca Moskvada qətlə yetirib və Rusiyada axtarışdadır bu şəxs. 1.78-1.80 arası boyu var, gözünün biri şüşədir. Ukrayna veya Rusiyada gizlendiği deyilir. Bizi izleyenler 055-101-0147'ye zeng edebilirsiniz. Ama mənə Ramil adıyla gelen bir mesajı size təqdim edirəm. Ekrana. Salam, siz kimsiniz? Mənə axtarırsınız. Sən bir özünü axtar tap, bilsən, məni də axtararsan. Ramildi, məni axtaran kimdi? Və digər ancaq, yəni qeyri-etik ifadələr olduğu üçün digər mesajı sizə göstərə bilmirəm. Amma Ramil adıyla mənə gələn mesajdır bu. Ramildi, məni axtaran kimdi? Məmmədov Ramil Səfəddinoğlu. Əgər yazan sənsənsə, səni axtaran mənəm. Xoş gedəm, Hidayət qızım.